İddia edilir ki, Kadi Libiron'daki milyon avro maaşa Qarabağ'a qayıtmağa hazırdı. Rusya mətbuatında Krasnodarın futbolçusu Kadi Borges'in Qarabağ'a qayıtmaq istədiyinə dair yeni xəbərlər yayılıb. RB Sport saytı Ağdam klubunun Braziliyalı futbolçuya Libiron'daki milyon avro maaş ödəməyə hazır olduğunu iddia edib. Məlumata görə, Kadi Avrokuboklarda oynamaq üçün Krasnodardan getməyə hazırdı. Onun yeni mövsümdə sabit komandası Qarabağ'ın Çempionlar Ligasında oynamaq istədiyi də bildirilir. O da qeyd edilib ki, bu məqsədlə Braziliyalı futbolçu Qarabağ'da Krasnodarla müqayisədə daha az pula oynamağa hazırdır. Onun indi Rusiyada ilinə 1.7 milyon avro gəlir əldə etdiyi bildirilir. Bununla belə, 1.2 milyon avro mümkün illi maaş isə Qarabağda futbolçular arasında rekord gəlir olacaq. Kadi Borges'in agenti Helsi Roberto bugünlərdə verdiyi açıqlamada Braziliyalı oyuncunun Qarabağa qayıda biləcəyi ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. O, futbolçunun Rusiya klubundan ayrılmaq fikrində olmadığını deyib. Bu barədə deyəcəyi bir sözüm yoxdur. Kadi Krasnodarda hər şeydən razıdır. Hələlik bu xəbərlərə Qarabağdan münasibət bildirilməyib. Qeyd edək ki, Ukrayna müharibəsi ilə əlaqədar Rusiya klubları 2022-ci ilin fevralından Avrokuboklardan uzaqlaşdırılıb və bu qərarın hələ uzun müddət qüvvədə qalacağı gözlənilir. Kadi Borges 2023-cü ilin yanvarında Qarabağdan ayrılaraq Krasnodara keçib. Onun Ruslarla 2026-cı ilin yayına kimi müqaviləsi var. Bəs sizcə son günlərdə daha da artan Kadinin geri qayıtması ilə bağlı transfer xəbərlərinin gerçəkləşmə faizi nə qədərdir? Fikirlərinizi şərhlərə yazmağı və kanala abunə olmağı unutmayın.